Videonu qoşduq, gəldik bura. Section yaratdıq. Gəldim section çağırdım. İzin verdim 100 var. Hə, eğitim verdim 100 DH. Buradan geçərdim, RAM bağladım. Bir də background color verirəm, məsəl üçün display. Kodumuzu run edirik. Tamam. Sol deyib sağ deyib, gəlib 2 dənə deyib yazıram. Sol left, 2 dənə də right deyib, düzdür. Tamam. Gəldim left'i çağırırım. Left çağırdım. İkinci left'dən visit verirəm. Məsələn, 300 piksel. Heytini 300 verməyək ki, başqa şey yazır. Bura necə qurmuşsan? Bir dənə section'dır. İçində 2 dənə divdir. Hərəsinin bizim elimizdə təxmini bir 45%, 40%. Düzdür? Tamam. Məncə 40% verək. Gələm burada hərəsindən 40% verirəm. Bu belə. Heytini görmək üçün verəcəm burada. 40 VH verəcəm. Görək. Bir də background color'ına verirəm. Məsəl üçün red. Bu mənim sol divim. Gəl baxıram. O hazır. Bir dənə sağ divim var. Nöqtə right. İzin verdim. Faiz. Eğitim verdim. BH. İşte background color verdim. Simbolu. Black. Tamam. Divləri yanmaya getirmək üçün gəl section'a. Display. Select. Yuxarıdan aşağıdan ortaya align items. Center. Sağdan soldan da məsafə ilə məsələn justify contents space around verirəm. Hər iki. Bu belə. Düzdür. İndi mən gəlib bu elementimə animation verəcəm. Onun üçün gəlib həmin element tapıram. Left. Animasiya vermək üçün yazıram burada birinci animation name. Ad verməli animasiyaya. Adını verən məsəl üçün left verməli. Left div yazıram. Bunu artıq görsən kod kimi başa düşür götürməyəcək. Burada left var. Başqa ad verir. Məsələn, left div verirəm. Verdim. Daha sonra animasiyanın ilk işləmə müddəti olmalıdır. O olmasa heç vaxt animasiya işləməyəcək. Bu duration'dır. Animation duration'dır. Məsələn, buraya yazıram 1.5 saniyə müddətində həmin animasiya işləyib bitəcək. Duration odur. Sonra animation digərlərini göstərəcəm. Qalsın. Gəldik, bunu sildim. Bunun animasiyasını yazmaq üçün düşürəm aşağı @ keyframes yazıram. Ara verirəm. Animasiyanın adı nədir? Left div. Gəlib left div yazıram. Şimdi möhtərizəni açdım. Bunu iki cür yazmaq olur. Birincisi from to ilə. Yəni from-dan, yəni down-dan keçsin to-ya falan gəlir. From yazıram, möhtərizəni açıram. Yazıram transform, translate, x buydu, y bu, düzdür. Yazıram translate x. 0 pikseldən to transform, translate x. Məsələn, 150 piksel. Gəlib baxıram. Gəldi. Bax. Amma problemlər var. Nədir? Gəlib dayanmalıdır. Arxaya qayıtmalı deyil. Düzdür. Gəlirəm bunun üçün. Birincisi left divimə gəlib leftdən position offside verirəm. Gördüm burada. Tamam. Sonra gəlirəm buna. Leftdən verirəm bir 5%. Tamam. Qalsın burada. Sonra gəlirəm right divimə deyirəm. Position offside. Tamam. Sonra gəlib buna deyirəm. Right-dan 5%. Sonra qalıb burada. Bizi bunları düzəldək. Tamam. Yok. Bu çox olacaq. Buna verirəm bir 70. Problemləri həll edək. Yarandı, gəlib dayanmalı. Bu nədir? Və gəlirəm leftə. Animation, fill mode, forward deyirəm. Forward nədir? Hara çatsa orada dayansın. Sağ ol, buyurun. Backward nədir? Hara çatsa tərsən qayıtsın arxaya, ilkin vəziyyətinə. Bizə forward lazımdır. Hara çatsa orada dayansın. Gəl baxıram. Şey hazır. Daha sonra burada var animation. Delay var. Delay nədir? Animasiyanı gecikdirirəm. Məsələn, bura yazıram 3 saniyə. Düzdür. Gəl baxıram. 3 saniyə sonra başlayacaq işləməyə. Gördüm, gecikdirdim. Bu lazım deyil. Atıram bunu kommentə. Sonra istəyirəm
Çöl yanır. Bir həftəyə falan dərsdən vaxt dəyişəcək. Sentyabr gəlir, dərslər başlayır. Axşama falan salınacaq. Yəni. Animation, iteration count var. Bu nədir? Animasiya işləmə sayı neçə dəfə işləsin. Yazmayanda bunu bir dəfə işləyir. Məsələn, bura gəlib istəyirəm ki, 4 yaz. Onu 4 dəfə işləyirsən. 1, 2, 3, 4. Gördünüz? Bir də var, məsələn, burada yaza bilərəm infinity. Bu nədir? Sonsuz işləsin. Məsəl üçün, belə bir şey var. Görürsənіз, sonsuz işləyir. Orada gəlib animation infinity yazsan, sonsuz işləyir. Bu necə düzəldərik? Transform rotate mən. Rotate nə idi? Saat əqrəbi istiqamətə fırlanır. Düzdür? Yazırsa 360 deyil. Fromdan to'ya. From transform rotate 0. To da yazsan transform rotate 360 deyil. Yok. Bir də gəlsən həmin elementin özü animation infinity falan yazsan, işləyir. Bax, sonsuz işləyir. Bu da animation düzəltilir. Hələ transform. Infinity yazdır. Sonra var animation, time function. Bu nədir? Gəldi aşağı. Burada əslində biz həmişə liner seçirik və liner. Lineri klikləyirəm, baxıram. Səhifəni yenilədim. Burada sonsuz işləyir. Bunu da atıram kommentə, bildim bu nədir. Liner nədir? Eyni tempdə işləmək. Eyni tempdə gelir. Var burada easy. Biraz sürətli oldu fikrini. Sonra var burada easy in. Yavaşdan biraz sürətə doğru çəkdi. Onu çox istəmirsən. Easy in, out var. Çox olunmalı. Amma biz burada liner işlədik. Liner in yatı qaldı. O sürət yavaş çıxardı qavalsı ki, easy'lərlə düzəldir. Bu belə. Məsələn, bunu da düzəltmək istəyirsən, gəldin. Write-ə yazsan yenə animation. İndi bunun animasiyanın başqa versiyasını göstərəm, necə yazılır. Burada neçə sətr animasiya sözü yazılır? 1, 2, 3, 4, 5. Düzdür, məsəl üçün. Amma mən burada bir sətirdə yaza bilərəm onu, qısa versiyanı. Məsələn, mərci necə yazırdıq? Left, right-in yerinə bir də mərci yazdım. Animation yazdım. Birinci adını yazıram. Məsələn, qoyuram right. Right. Düzdür. Ara qoydum. Animasiya işləmə müddəti nə qədər olsun? Məsələn, duration'a 1.5 saniyə. Sonra necə işləsin? Liner tipində işləsin, eyni tipdə. Yazıram liner. Daha sonra hara çatsa da dayansın. Yazıram forward. Sonra gəlirəm add keyframes yazıram. Add keyframes. Ara qoydum. Right dili çağırdım. Mərtərəfdən açdım. Mən yazıram from. Burada yazıram transform. Translate. X. 0 fikirdən. To. Nə yazarım? Burada nə yazmışım? Burada da eyni şey yazacağım səncə. Bunu yazacağım, tamam. 70 piksel, amma səhv olacaq. Çünki bu sağdadır, sola gələcək. Onun eləmə, əksi nə idi? Yox, Y yuxarı aşağıdır. Əksi nə idi? Müsbət yazanda sağa gedirdi. Nə yazanda əksinə gedir? Mənfi. Gəl mənfi yazmalıyım. Sıfırda mənfiyə gedir. Səhifəni yenilədim. Oldu. İndi biraz çox vermişəm, sonra 70 piksel, 30-40 piksel versən. Aydın oldu. Aşağıdan yuxarıdan düşəndə bottom top verirsən. Bir də animasiya belə də yazıla bilər. Faizlərlə. Məsələn, yazıram 0%-dən olsun transform. Translate x 0 piksel olsun, məsəl üçün 40%-lər. Bununla artıq bu düzgün gəlməyəcək. Yine göstər. Transform. Translate x məsəl üçün olsun mənfi 30 40 pikseldə. Məsəl üçün 100%-də olsun transform. Translate x məsəl üçün mənfi 70 piksel. Belə də yazmalıdır.
Gördün işlədi. Həm faizən, həm də ki, promptu ilə yaza bilərik. Aydın oldu. Bu animation. Yadda saxla. Animation işləmək üçün 100% duration yazılmalı. Neyimi olmalıdır. Neyimi gəlb at keyframes də verirsən. Fill mode forward hara getsə ora çatıb yansın. Liner eyni tempdə getməlidir. Bu adlardakı bir dənə animation yazsan, oradan bir baxa klik edib bir baxacaqsan. Ən qısa versiyasında yazmaq bir sətirdə belə olur. Bura kimi aydındır. Bir də belə bir şey var idi. Məsələn, bunun üstünə göstərəcəm. Üzərinə gələndə aşağıdan biraz yuxarı qalxmalı. Asan gəldim bura. Məsələn, left divimə gəlib deyirəm ki, nöqtə leftin hover'ında gəlib deyirəm ki, transform, translate, hidr, yuxarı nə idi? Müsbət, mənfi. Mənfi. Mənfi aşağıdır, müsbət yuxarıdır. Mənfi yazıram, məsələn, 30 piksel. Gəlib baxıram. Bunda position var, olmayacaq. Başqa digər göstərim. Yine göstereceğim ama. Option, bunlar silahım. Bunlar da silahım. Nasıl video tutuyorsun? Yani section qalsın, leftimiz qalsın. Gördüğün üzerine gəldi olur. Yəni yumuşaq olmağı üçün gəlirsən transition verirsən .6 s İşte bu üzerine gəldin yumuşaq olur. Çəkənə sürətli olur. Gəl özünə də verirsən. Kopyaladım buradan. Gəlsin deflitin özünə də verirsən. Aydın oldu. Bu animation. Tamam. Nə qədər getdirdik ki? 12 dəqiqə. Gəldik bura. Videomdan dayandıra. Media nədir? Media yığdığımız proyektlərin mobil versiyasıdır. Yəni hal-hazırda indiki həyatda insanlar daha çox telefondan istifadə edir, nəinki kompüterdən, düzdür? Ona görə biz hər hansı bir aplikasiya, web sayt hazırlayanda, web tətbiq hazırlayanda onun mobil versiyasını %100 hazırlamalıyıq. Tək mobil yox, tablet versiyası, planşet və s. hamısı hazırlanmalı. Onu buna responsive dizayn deyilir, yəni əlçatan dizayn. Yəni yığdığın proyekt, aplikasiya hər bir ekran ölçüsünə uyğun olmalıdır. Bunun üçün əlavə media yazılır. Avtomatik özel olmur. Məsəl üçün, hər hansı bir web saytın mediasına baxmaq üçün gələm bura. Daxil oldum məsəl üçün bura. Sağ klik edirəm, inspektə daxil olurum. Daha sonra burada kompüter işarəsi var, görürsünüz, oxun sağında. Üzərinə klikləyirəm. Buradan gəlirəm, məsələn, iPhone 14 Pro Max seçirəm. Seçdim, indi 12 Pro da var, məsələn, 12 Pro seçirəm. Buradan gəlir, ekran faizini eləyirəm 100%. Bu oldu mobil versiya. Gəl mobil versiyaya baxıram. Mobil versiyaya baxdınız, axırda burada ul var idi və ya H1-in yanında. Ullar yoxdur. Onun üçün neyini? Mobil versiyanın navı kiçildir. Ulların hamısını gəlib, bir dənə icon yaradır. Icona klikləyəndə ullar açılır, burada görsənir. Belə düzəldir. Tamam. Və burada məsələn şəkli yığışdırıblar. Mobil versiyada. Display numberləri mobil versiyada yığışdırıblar. 3 dənə yanbayan olan div mobil versiyada alt-alta olur. 4 dənə div var idi, 2-2 yanbayan. Hamısı alt-alta olur. Mobil versiyada yəni çox vaxt elementlər hamısı alt-alta düzülürsün, yəni responsive dizayn olsun. Bax, burada da hamısı alt-alta. Gördünüz? Mən deyirdim, heytinə auto yazın bölmələrin. Sonra problem çıxacaq. Auto buradadır. Nəyə görə? Sadəcə məsəl üçün 60 VH yazmışsan, 3 dənə div yanbayan qoymusan, okey. Mobil versiyada bu 3 dənə div yanbayan yox, alt-alta olacaq. Avtomatik nə olmalıdır? Heyt çoxalır axı. Amma sən gəlib 60 VH yazanda o sonuncu element məsəl üçün yer çap günü düşəcək obje section üstünə. Bu da dizaynı pozur. Bunun qarşısını almaq üçün
Gəlib biz həmin bölmənin heytini auto yazmalıyıq ki, mediada elementlər alt-alta düşəndə avtomatik heyt özü böyüsün. Problem olmur. Aydındır. Gəldik bura. Bir dənə belə nav düzəldəcəm. Avtomatik əlavə birinci. Bir dənə nav düzəldəcəm, bir dənə section düzəldəcəm. Section içində 3 dənə div yan bəyan olacaq. Məsəl üçün, o mobil versiyasını düzəldəcəm, bir dənə navı düzəldəcəm. Yox, mobil versiyanı başa düşəcəksiniz. Gəldik bura. Bir dənə nav yazacağım. Navın içində solda və H1-in içində A falan yazmıram da. Yəni tanışırız. H1 yazdım. Bura start, strap yazdım məsəl üçün. Sağda olacaq bu içində li vurulsun məsəl üçün 4 içində 10 hamısı. Hamısının içində 10 yazılsın. Belə bir şey düşər. Tamam. Şərt baxıram. Buradan X vurub çıxardı. Heç qalsın. Bir dənə belə navımız var. Gəldim CSS-ə. Nalı saxlasın. İsim verirəm 100%. Yetim verirəm. Məsəl üçün 10 verir. Background color verirəm. Məsəl üçün black. İçindəki hər şeyin color olsun white. İçindəki H1 ilə bu yan bayan gəlsin. Yuxarıdan aşağıdan ortaya gəlsinlər. Aralarında məsafə olsun. Sağdan soldan da içərdən məsafələri olsun. Hazır. Gəlib baxdım dəmir navında. Düzdür. Navın içindəki bunları yanmayır. Bunun çizgiyle. Gəl navın içindəki ulu çağırıb displayini flat verirəm. Listinin style'ını nam edirəm. Bir də qəfil verirəm. Verirəm bir 15 pixel. Tamam. Oldu. Tam ekran ölçüsünə yenidən baxaq. Mobil versiyalar 760 piksellə yazılır. 768 piksellə. Bu nə deməkdir? Gələm bura. Bax, ekran ölçüsünə sağda, yuxarıda burada şey var. Görürsünüz. Ora baxın. Görürsünüz 2 piksel. Düzdür. 768-ə düşənə görə nə olacaq? Bax. İşi versiniz. Hər şey dəyişir. Bunlar hamısı mediadan yığılıb. Planşet, tablet versiyası üçün yığılıb. Mobil versiya 768 pikselə kimi olur. Sonra var 992, 1000 neçə var. Onların bir baxaq. Gəldim bura. Media CSS məsələsini yazdım. Buradan gəlib ekran ölçüsünə baxa bilərik. Hə. Hə, burada məsələn ekran ölçüləri var. 768 piksel mobil telefonlar üçündür. 992 piksel var. Yenə düz göstərmir. Bu başqa şey. Yandan bura baxaq. Rate olmalıdır o. Ekran ölçüsünü yerim. Cəbəyim.
Hə, bax böyük telefonlar, yəni böyük telefon hal-hazırda işlədiyimiz telefonlar. Kiçik telefonlar var idi, sensorsuz falan, onlar məsələn. Böyük telefonlar və 768 pikselə kimidir. Tabletlər 992 deyildim və ya ona kimidir. Daha sonra laptoplar 1020-yə, 1120-yə kimidir. Desktoplar 1400-ə kimidir. Böyük ekran arası böyük ekran oldu. Onlar üçün 1400 piksel plus. Bunlar ümumiyyətlə necə yazılır? Gəldik bura. Deməli, navımızı düzəltdik. Gəlib navımızın videosuna baxırıq. Kliklədim. Baxıram, üstündədir. Gördün. Yəni, istədiyimiz dizayn deyil. Bunu düzəltmək üçün gəlirəm. Biz buna klikləyəndə bu navda və ya 3 dənə xətt var idi, icon. Kliklənən dillər açılmayacaq. Çünki onu bootstrapdan qoyublar. Mən sadəcə o dizaynı göstərəcəm, sən necə qurulur. Onun üçün gəlirəm font optiona. Bir dənə icon tapıram buradan. Font option CDN. Daxil oldum kitabxanaya. Linki götürdüm, gəlib feedin içinə qoyuram. Tamam, qayıtdım arxaya. Buraya yazıram font option free. Buraya gəlib yazıram var. Şu. Icon tapdım, üzerine klikləyirəm. Iconu götürdüm. Gəlib navın içində fərqi yox. Harasa qoydum var. Düzdür. Gələm bura. Strings vururam. Birinci bu iconu düzəldirəm. Deyirəm navın içindəki icon. Sən bizim olsun, məsəl üçün bir piksel. 50 piksel. Heitin də olsun bir 40 piksel. Düzdür. Border radiusun olsun bir 5 piksel. Background color'ın olsun gray. Baxıram. Belə. Gələm buna bizim verəm important. Line height'ini verirəm. Bir 45 piksel. Buna important verirəm. Oldu. 45 diyor verirəm 45. Tamam. Bir dənə belə iconum var. Opacity verirəm 0.25. Belə bir şey. Tamam. Bu icon adi vaxt görsənmir, mobil versiyada görsənir. Düzdür? Adi vaxt görsənməmək üçün nə yazarıq sizə? Belə deyim də, yerini qoyub saxlamayacaq. Yəni, ümumilikdə yox olacaq həmin element. Bir elementi gizlətmək olur, göstərməmək olur. Birincisi opacity sıfırdır. Opacity sıfır neyinir? Gəlin yoxlayaq. Bunlar da vacib şeylər uşaq. Yəni, elementar şey də olsa, yəni bunu dəqiq bilməlisiniz. Bir elementi 300 gizlətmək olur. Birincisi opacity sıfırdır. Gəlib opacity sıfır yazıram. Gəlib baxıram. Element itdi, düzdür. Gəldim bura. İmkan verin. Gələm navın içinə. Icon üzərinə gələm. Baxıram ki, yuxarıda. Icon görsəm, amma yer orada. Gördünüz? Göy nəsə göstərir. O icon orada görünməz sadəcə olaraq. Bu opacity sıfır. Neynədir? Yerini qoyub saxlayır element. Amma görünməz. Düzdür? Gəldim bura. Display none yazıram. Gəldim bura. Navın içində icon üzərinə gəl. İşləmədi bu. Niyə? İndi işlədi. İşləməndə important verin. Üzərinə gəldim. Baxıram. Icon görürsünüz orada. Harada görürsün? Nəsə yeri görsənir orada, bax gör. Yox. Display name neyir? Həm elementi yoxa çıxarır, yəni silir, həm də yerini qoruyub saxlamır. Düzdür? Bu display name. Başa düşdür?
Təzmin elementi göstərmək üçün display name vermişsə necə göstərəcəksən? Kodlar niyə bilmirsiniz? Opacity 0 verirsən, elementi göstərmiş, düzdür? Təzmin göstərmək üçün nə verirsən? Elementi göstərməmək üçün nə verirsən? Opacity 0. Təzmin göstərmək üçün nə verirsən? Opacity 0 verdiyin elementi nə verirsən göstərmək üçün? Nə? Kodlar niyə bilmirsiniz? O şikayət edirəm. Allah'ım. Import vazif demək. Yəni işləməsə import qabanı yazsan ki, işləsin. Verirsən kodlar konfliktə girir, olur. Kodu nəzərə almır. Importun verirsən ki, işləsin. Niyə bilmirsiniz? Layla xanım, bəlkə siz deyərsiniz. Bunlar bilirəm, biz post deyim ki, bunlar elə yatır. Məsələn, opacity 0 elementi vermişəm, o element görsənmir. Təzmin görsənmək üçün nə verməliyəm? Opacity 1. Display name vermişəmsə necə göstərəcəm? Visibility hidden vermişəmsə visibility hidden vermişəmsə visibility visible. Tamam. Şu. Yadda qaldı. Bir də görün. Opacity 0 vermişəmsə təzmin görsənmək üçün nə verəcəm? Bəs display name vermişəmsə görsənməmək üçün nə verəcəm? Hə, Hüseyin. Kod indicə deyildi də. Niyə şey edir? Təzmin keçməyəcəm bunlar, Allah. Display block. Yadda qaldı. Visibility hidden vermişəmsə necə göstərəcəm təzdən? 15 saniyə əvvəl deyildi. Kod niyə saxlamış? Yo, display block deyil. Baxıb gülürsünüz, belə öyrənmiş onu. Kod 15 saniyə əvvəl deyil. Necə yaddan çıxa bilər? Display name verdiyim elementinizi göstərəcəm. Display block. Opacity 0 verdiyim elementinizi göstərəcəm. Opacity 1. Visibility hidden verdiyim elementi necə təzdən göstərəcəm? Visibility visible. Yadda qaldı. Display bar name vermişəm, görsənmir, yerində qoruyub saxlamır. Bu da belə. Bir də var visibility hidden. Hələ yazmıram, element görsənsin sonra. Hidden yazdım. Element görsənmir, gördünüz. Gəlirəm. Baxıram ki, element yerini qoruyub saxlayır. Aydındır. Deyərsiniz, opacity 0-dan visibility nə fərq oldu? Eyni funksiyanı daşıyırlar da, elə bir dənəsi olar. Birində həmin elementi klikləmək olur. Gəlib kliklənir, kliklənir. Amma digərində isə klikləmək olmur. Aydındır. Visibility klikləmək olur. Amma opacity-də klikləmək olmur. Bura kimi aydındır. Tamam. Yadda qaldı bu. Yəni videonu YouTube atacam, ya yaddan çıxanda ora baxın. Bura belə. Gəlirəm o zaman elementə. Mən elə bir şey yazmalıyam ki, yerini qoruyub saxlamasın. Onu display name verəcəm. Bir də ki, import verəcəm. Bura hazır. Gəlib bu mediasına baxıram. Belədir. Mediada isə ul görsənmir. Düzdür. Media necə yazılır uşaqlar? Mediada gəlirəm, ət yazıram, media yazılır. Mötərizanı açıram. Yazıram maksimum width. 2 nöqtə yazıram. Mobil versə yığıramsa, nə demişdim ya, 768 piksel ola bilər. Düzdür. Gəldim mötərizanı açdım. Sadəcə bu hissəni bilən yad saxlamalısınız. Burada şu əmrləri yazırsınız. Gəlirəm bura deyirəm ki, ul görsənməyəcək. Düzdür. Hə? Ul görsənməyəcək. Düzdür. Gəlib deyirəm ki, nabın içindəki ul. Nə yapsam görsənməyəcək. Yerini qoruyub saxlamaz. Bayaq icon necə sildim? Danış da ama. Yox. Nə? Opacity 0 elementi görünməz edir. Amma element orada rəsmində. Yerini qoruyub saxlayır. Mən istəyirəm ki, elementi təmiz görsətməyim. Yoxa çıxarım. Nə yazıram? Necə deyirəm ki, opacity 0 o deyil də, yəni o deyil. Opacity 0 yazırsan, element orada da amma görünməz olur. Mənə lazımdır ki, element görünməz olsa yerini qoruyub saxlamasın, içsin təmiz. Və yaxud bir sənə saydım, hansını işlədəcəm? Hə? Display nə? Visible deyirsən, o da olar, olmaz, yox. Nə?
Display nə? Yox etmək nədir bir şey? Birliyin nöqtəsini necə itirirsən? Non-la. Display nə yazmalıyam? Non. Burada əziyyət çəkmir. Bu heç nə. Display non. Bunu itirdim burada mediada. Düzdür? Nəyi göstərməliyəm? Icon. Gəl deyirəm ki, navın içindəki icon. Bir şey göstərmək nədir? Əgər display non vermişəmsə. Gəl yazıram display block. Icon görsənəcək. Import verməliyəm. Görsəndi. Gəl buranın dizaynını düzəldirəm. Bir dənə nava gəlib yazıram ki, burada mediada. Nava yazıram ki, mediada. Burada nə yazmışam? Padding 100 piksel, sağdan soldan 0 mediada. Onu gəlib azaldıram. Всё. Yazıram ki, padding yuxarıdan aşağıdan 0, sağdan soldan 20 piksel. Baxıram, düzəldi. Gördünüz, bu bizim mobil versiyamız nav. Hələ ki, belə işləyəcəksiniz. Sonra keçirəm bir dənə section'a. Bir dənə belə şey düzəldəcəm. 3 dənə də yan-bayan alt-alta olmağı mediada всё. Yəni media bu çox şey yoxdur. Artıq qalanları yazın kiçilmək falan gəlib çağırıb mediada font size-ını falan kiçildəcəksən. Gəlirəm bir dənə section yaradıram. Section'ı çağırırım. Bizim verərəm 100%. Eğitimi verəcəm nə? Əgər elementlər böyük kiçiləcəksə nə verirəm? 6. Background color verdim. Məsəl üçün elə bir rəng verdim. İndi heyti yoxdur deyə görsənməyəcək həmin section. Section üçün 3 dənə div yaradıram. Adlarını qoyuram card məsəl üçün. Vurulsun. Gəldim bura. Kartları çağırdım. Kartları çağırdım, bizim verdim 30%. Çünki section'ın 3 dənədir, düzdür yanbayam. Eğitlərin verilən bir məsəl üçün 30 VH. Bir də görünməkləri üçün verilən məsəl üçün black. Black verilməyəcək ki var. Tamam. Bunları birinci yanbayan gətirəcəm. Gəlirəm bura. Gəlirəm section'a display flex verdim. Yan-yana gəldilər. Düzdür. Align icons center verdim. Yuxarıdan aşağıdan ortaya gəldilər. Bir də justify verirəm. Space məsəl üçün around. Tamam. Section'a içərdən padding verirəm. Yuxarıdan aşağıdan 100 pikseli sağdan soldan. Bir dənə belə section var. Düzdür. Gəlirəm bunun mediasına baxım. Görürəm ki, mediada. Bura sıxılıb. Bunlar əslində 3 alt-alta olmalı. Neyniyəcəm? Hər bölmənin mediası özündən sonra yazılır. Yadda saxlayın. Navı yazı tutardınız. Navın mediası navdan sonra yazılır. Section yazdı. Section mediası sectiondan sonra. Yəni medianı gəlin ən aşağıda bir dəfə açıb hamısını yazmayın. Hamısını yazıb sonra gəlin hərəsini ayrı-ayrı mediasını aşağıda yazmayın. Hər bölmənin mediası özündən sonra olmalı. Bunlara fikir verin. Gəldim bura. Section'dan bütün işim qutardı. Ən axırda gəlib section'a media yazıram. Yazıram media təzədən max with 2.768 piksel mötərizəni açdım. Nəyi düzəldəcəm? Divlərin alt-alta olmağını. Düzdür. Sizə neyin yaram burada divlər alt-alta olsun? Divlərimin vizi çoxalmalıdır ki, aşağı düşsünlər mobil versiyada. Çünki burada necə idi? Hər sırada line-da bir dənə div var. Divlər nə idi? Bölmənin 90%-ni tutmuşdu, düzdür. Biraz kənardan boşluq var. Məsələn, belə. Və görürsünüz, buna bax. Yəni, görsən, hərəsi nə olar, məsələn, biz 90% verib, mərcunatı verib, bir dənə divdə ortaya gətirdik var. Eyni şey. Səndə 30 deyində onlar elədir. Gəl onlar bizim çoxaldır. Gələm bura. Deyirəm ki, nöqtə kardın izi olsun
90%. Yox, cavab baxıram. Dəyişmədi. Gəldim bura. Important verirəm. Cavab baxıram. Yeniləyirəm, dəyişmir. Gəldim bura. Gəlib section çağırıram. Niyə işləmir? Ha, başa düşmədim. Section'a deyirəm. Flex direction qalın. Baxıram, hamısı alt-alt oldu. Gördünüz? Gördünüz? Bir dənə gəlib section'a deyirəm ki, məsəl üçün, qətin olsun bir 30 piksel. Aralandılar. Gördünüz? Bir də siz saytda baxa bilərsiniz ki, ən aşağı görsənmir. Onu gəlin buranı 100 eləməyin uşaqlar. 75 edin ki, footer hissə də görsənsin. Footer çox vaxt görsənmir. Onu 75 eləməlisən ki, görsənsin. Bura kimi aydındır. Tamam. Bu da oldu media. Bu qədər. Bir dənə nav ilə əsas başa salacağım. Bir də belə bir şey, struktur üstünləyib, məsələn, alt-alt olacaq falan. Şəkil var, necə itirdik? Display nam verdik. Görsənməsin, display block verdik. Bu da media. Videonu dayandırıram. Sən animasiyalara başlayırsan.